göylərə ucalan zirvəli dağlar, şanım, şöhrətimdir həyatda mənim. O şehli çəmənlər, çiçəkli bağlar, əbədi yurt yerim, ilkin məskənim. Ən uca kürsümdür gəmi qayası, mən oradan baxıram bütün dünyaya. Bu dağlar ömrümün sevgi mənası, buradan ucalıram günəşə, aya. Dönüb antenaya əlimdə gələm, tutur bu dünyanın dərdi sənini, gözlərim önündə açılan aləm, göstərir dünyanın xəritəsini. İnsan dünyaya göz açarkən doğulduğu yer onun üçün çox əzizdir. Mənim üçün biz kəndi dünyanın hər yerindən əzizdir, çox sevirəm. Mən kənddən gedə də bilərdim. Lakin kəndə ziyalı daha çox vacibdir, lazımdır. Şəhərdə istənilən qədər alimlər, akademiklər, ziyalılar çoxdur. Kənddə də ziyalıların qalması, kəndin uşaqlarına dərs deməsi çox gərəklidir. Mən bu arzu ilə kənddə qalmışam və kəndi də çox sevirəm. Həyatın gedişi insanın öz əlində deyil. Nə tər ki, təbii hadisələr olur. Baxırsan ki, çay var. Bəzən çayların suyu da quruyur. Qup-quru səhriyə çevrilir. Mənə elə gəlir ki, insan da belədir. Müəyyən hadisələrə görə, müəyyən səbəblərə görə İnsanlar öz arzusuna çata bilmir. Lakin nə qədər də olsa, özümü xoşbəxt hesab edirəm. Xoşbəxt hesab edirəm ki, mənim böyüdən, min bir əzabla böyüdən anam arzulurdu ki, mən müəllim olam. Onun 25 il işlədiyi məktəbdə mən də işləyəm, mənim də ayağım dəysin o məktəbin həyatına. Mən anamın arzusunu həyata keçirdim. Aqronomluq sənəti ilə vidalaşdım. Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsində qəbul olundum. Sonra məni müxtəlif işlərdə saxlasalar da, xüsusi müxbir dəvət etsələr də, televiziyaya şöbə müdürü dəvət etsələr də, mən imtina elədim. Ancaq kənddə müəllimliyə söz verdim və 55 il o məktəbdə işlədim. Anamın arzusunu həyata keçirdim.
Mən bir filoloq kimi, bir jurnalist kimi, bir ədəbiyyat müəllimi kimi mənim bütün həyatım, ömrüm kitabla bağlıdır. Kitab mənim üçün ən böyük sərvətdir, dövlətdir. Gələcəyə elə bil ki, mənim tələbimdən qoyulan bir xəzinədir. Mən Esteri Yazıçılar İttifaqının bütün görkəmli nümayəndələri ilə, katibləri ilə, qəhrəmanlarla, Lenin mükafatı laureatları ilə, akademiklərlə görüşdüyüm zaman, onlar haqqında yazdığım zaman, onlar da öz əsərlərini mənə hədiyyə veriblər. Və beləliklə də mənim bir evimdə yerləşməyən, bir dövlət kitabxanası səviyyəsində olan avtoqraf kitabxanalar əmələ gəlibdir. Mən bunu adlandırardım xatirə kitabxanası. Ona görə ki, burada olan mindən çox kitab hamısı üzəri yazılıbdır. Xoş sözlər xalqımıza, mənim ünvanıma, şeirimizə, mədəniyyətimizə, poeziyamıza bağlı sözlər var. Məndən bunu istəyiblər, Naxçıvan Dövlət Kitabxanasına istəyiblər, Tarix Muzeyinə istəyiblər, mən verməmişəm. Ona görə verməmişəm ki, nə qədər ki, mən hələ həyatdə varam, çalışıram, bu kitabxana elə məni tanıyanlar üçün, ədəbiyyatımızı sevənlər üçün, kəndimiz üçün böyük bir bilik xəzinəsidir, bilik mənbəyidir. Mənim varım, dövlətim olmasa da, bu mənim üçün ən böyük vardır, dövlətdir, tükənməz bir xəzinədir. Mən Esterinin Həştad şəhəri ilə əlaqə sağlamışam. Onun bir neçə nümunəsi burada vurulubdur, orada yazılıbdır. Əlaqələrin xəritəsi orada vurulubdur. Moskvada, Leningradda, Vilnusda, Xarkovda, Kiyevdə, ayrı-ayrı şəhərlərdə, Çernovisada olarkən Böyük Vətən müharibəsinin ağır günləri olan şəhərlərdə, indi orada muzey olan yerlərdə mən olmuşam, Sovetova qəhrəmanları ilə görüşlərdə iştirak eləmişəm. Mən Xarkovda olarkən, məni demək, Lenin mükafatı laureatı Aleks Qançar, bir də Mikhail Stelmov Ukraynaya görüşə çağırmışdılar. Mən görüşdə olarkən, orada çox yadda qalan, mənalı görüşlər oldu və orada, o zaman da mənim Minutu Gaggodu adlı şeirim qəzetdə çap olunmuşdu. Həmin şeiri Azərbaycanın ən gözəl tərcüməçi şairlərindən biri olan Vladimir Qafarov və Moskvada yaşayan İlham Bədəlbəyli tərcümə etmişlər. Mən görüşdən qayıdandan sonra mənə bir bağlama gəldi. Gördüm ki, Xarkovdan mənə bir bağlama göndəriblər. Aleksandr Şerbakov. Gördüm, mən belə adamı tanımıram. Görüşməmişəm də onunla. Açdım, oxudum, məktubu var məndə. Və gördüm ki, mənim şeirimə mahnı bəstələyib. Və bir də bir məktub yazdıb ki, mahnı yazmaq çox çətindir. Amma sən bu işin öhdəsindən çox yaxşı gəlmişsən. Sənin şeirin xoşuma gəldi. Mən də onu mahnıya çevirdim.
İndi sənin mahnını Yusif Kobzon, sonra Yuri Shpotkin, bunlar oxuyurlar. Və Kiyevin müğənniləri sənin mahnını oxuyur. Ondan sonra bir gün mənə zəng vurdular ki, demək, Moskvadan, fevralın 23-dən, Kremlidən konsert verilərkən mənim mahnım oxunur və orada yazılır Slova Sadıqa Xanaliyeva, muzika Aleksandra Şerbakova. Həmin o not yazısı indi məndədir, mənim stolumun üzərindədir. Buna baxmayaraq, Azərbaycanda da mənim şeylərimə mahnı yazılıbdır. Azərbaycanın xalq artisti, Profesor Sevda İbrahimova mənim şeirimə Ürəyimdə Sən mahnını yazıblar. Onu Reyhan Müslümova oxuyubdu əvvəllər, sonra da Mələkə xanım oxuyubdu. Daha kim oxuduğundan xəbərim yoxdur. Sevincin bir anlık, hicranın derin. Hara gedirəmse, ürəyimdə sən. Sənsiz olanda hatirələrim. Odolub sinəmi köynədir bilsən. Sensiz olanda hatirelerim od olup sinemi köynedir bilsen. Gel tutam elimden ey nazlı melek, biz yaşa doluruk bir yola düşün. Yenə qapım açıldı, evimə nur saçıldı, qəmli könlüm açıldı. Bilsən necə sevindim, axı mənə sən gələk. Sənə olarmı əvəz, qəlbimə sən girmisən, odlu eşqim tükənməz. Özün yaxşı bilirsən, axı mənə sən gələk. Sən elə ağ çiçəksən, baxanın ağlı qaçır. Sən ən gözəl mələksən, mələk məndən gen qaçır. Axı mənə sən gələk. Sinəmdə sənsən ürək, əzizsən bir gül tək. Sevdiyim sən ağ çiçək, sənsiz ömür nə gələk. Axı mənə sən gələk, axı mənə sən gələk. Altı qızım vardır, 21 nəvəm, 7 də nəticəm vardır. Oğlum Əli haliyədə Bakıda yaşayır. Arzu eləyirəm ki, onlar xalqımıza, vətənimizə layiq evlatlar kimi böyüsünlər. Mən onlarla fəxr edirəm. ...2009-cu ildə mən təqaüdə çıxmışam. 2009-cu ildən də mən Bakıda nəşr olunan 21-ci əsrin Yaradıcı və Ziyalı İnsanları adlı ensiklopediyasının və Əsrin Ziyalıları qəzetinin xüsusi müxbiriyəm. Əmək mənim həyatım olubdur. Mən əməksiz yaşaya bilmərəm. Mən sevinirəm ki, fəxr edirəm ki, arzuladığım arzulara çatmışam. Əməkdar müəllim adını almışam.
Eserin Maarif El Atısı adını almışam. Azərbaycan Yazarlar Birliyinin, Azərbaycan Jurnalistlər Birliyinin, hətta Azərbaycan Aşıqlar Birliyinin üzvü adlarını almışam. Qızıl Qələm mükafatı lauratı adını almışam. Bir ziyalı kimin xalqıma, respublikama, yaşadığım kəndə verdiyim bu balaca töhfələrdən mən gurur hissi duyuram. Mən həyatımın mənasını dostluqda görürəm və bunu şeylərimin birində belə ifadə etmişəm. Ən böyük varlıqdır dostluq dünyada, göylər də baş əyir bu ülvada. Mən bu dostluğu ülvi bir his, ülvi bir borc, bir vətəndaşlıq borcu hesab eləyirəm.